Dünən də Hadrut istiqamətində Qaraqəndə şəkildə fəaliyyət göstərən erməni terrorçuları əskərlərimizə hücum edib. Verilən rəsmi məlumata görə bir şəhidimiz var. Sual yaranır. Bəs bölgəyə gələn Rusiya sülh məramları niyə terrorçuları silahsızlaşdırmır? Və onların əsas məqsədləri erməniləri mühafizə etmək, humanitar yardımlar etməkdirmi? Ermənilərin toy mərasimlərini Kəlbəcərdə təşkil etməkdirmi? Ümumiyyətlə, sülh məramlarının gəliş məqsədləri nədir? Məsələ ilə bağlı kanalımıza açıqlama verən politoloq Məhəmməd Əsədullahzadə bildirib ki, sülh məramlarının fəaliyyətləri bəzi suallar doğurur. O əlavə edib ki, Rusiyanın əsas məqsədi Qarabağda ermənilərə status verməkdir. Rusiyanın Dağlıq Qarabağda fəaliyyəti əlbəttə ki, sülh məramlı qüvvələr altında müəyyən dərəcədə suallar doğurur. Çünki üç tərəfli noyabrın 10-da bağlanmış bəyannamədə razılaşdırılmışdı ki, erməni hərbi birləşmələri bu ərazilərdən çıxarılmalıdır və ümumiyyətlə status məsələsi olmamalıdır. Amma göründüyü kimi, Rusiya noyabrın 10-da gecə ilə sülh məramlı qüvvələrini Dağlıq Qarabağın kiçik bir ərazisinə yerləşdirməklə artıq bu prosesdə orada separatçı rejimin qalığının rəhbəri olan Arayik Arutunyanın qondarma bayrağını və özünü qorumaqla məşğuldur. Ümumiyyətlə, sülh məramlı qüvvələrin komandanı General Leytenant Rüstəm Muradovun da biz fəaliyyətində çoxlu bu missiyadan kənar hərəkətlər görürük və bu hərəkətlər təbii ki, Azərbaycan suverenliyini və təhlükəsini təhdid edən bir prosesdir. Təbii ki, Azərbaycan tərəfi buna mərhələli şəkildə kəskin mövqe ortaya qoyacaq və bu ərazilərdə təbii ki, Azərbaycanın suverenliyi bərpa ediləcək. Göründüyü kimi, Arayik Arutunyanın bayrağının orada Xankəndidə dalğalanması, Xocalı aeroportu ilə bağlı məsələlər, məhz Xocalı aeroportunda yenə də oradakı quldur bir rejim bayrağının dalğalanması, bu Rusiyanın qeyri-səmimi olduğunu və orada bir statusun, ermənilərə statusun verilməsini özündə ehtiva edir və Rusiya bununla öz geosiyasi maraqlarını qorumağa çalışır. Məhz Ermənistandan 100 min erməninin bu ərazilərə köçürülməsi və gələcəkdə referendumun keçirilməsi və burada status məsələsini qaldırmaqla burada qalıcılığını qorumağa çalışır. Politoloq onu da əlavə edib ki, Rusiya xarici siyasətdə daim terrorçulara dəstək verib. Ona görə də bölgədə Arayik Arutunyanı dəstəkləyir. Göründüyü kimi Rusiya birbaşa dövlətlərlə deyil, müəyyən bu dövlətlərə qarşı əlində təzyiq vasitəsi olan bir etnik qrupa, hər hansı bir terror təşkilata dəstək verir. Biz bunu Türkiyə qarşı PKK müstəvisində də Azərbaycana qarşı indi kiçik bir ərazidə ermənilərdən istifadə etməyinə gələcək bir spektrdə Azərbaycana qarşı təzyiq aləti kimi istifadə etmək istəyir. Orada ciddi şəkildə erməniləri humanitar sosial problemlər təchizatla təmin edir. Rusiya prezidenti bu istiqamətdə fərmanlar verir və Dağlıq Qarabağa maliyyə ayırır. Təbii ki, bu Rusiyanın Cənubi Qafqazda siyasətində müəyyən bir təhlükəsizlik təhdid edən bir element kimi qiymətləndirir. Həm Azərbaycan hələ ki müəyyən müstəvidə bunu sükutla qarşılayır, amma düşünürəm ki, Türkiyənin burada regionda olması və geosiyasi planda Türkiyənin aktiv şəkildə hərbi qüvvələrində təmsil olunması təbii ki, Rusiyanın Cənubi Qafqazda mövqeyini zəiflədilməsinə gətirib çıxaracaq. Amma baxmayaraq ki, Rusiya burada erməniləri, Xankəndidə erməniləri ciddi şəkildə dəstəkləməsi hər hansı bir uğur kimi mən dəyərləndirmirəm. Burada Rusiya sülh məramlı missiyası kimi müəyyən dərəcədə daha da qabarıq şəkildə nə sülhü təmin edə bilir, nə də təhlükəsizliyi təmin edə bilir. Bir tərəfli şəkildə qondarma rejimini rəhbəri Arayik Arutunyanı dəstəkləyir. Bugün də biz Xankəndində Azərbaycana qarşı 2-ci Qarabağ müharibəsində döyüşən erməni terrorçularının necə deyirlər, dırnaqarası anma mərasimi keçirildi. Arayik Arutunyanın məhz burada qondarma rejimin güya əskərlərinə medallar paylaması, burada mərasim tədbir keçirməsi, Rusiya sülh məramlarının müşayiəti altında bunu etməsi təbii ki, Rusiyanın separatizmə, terrorizmə dəstəyi kimi qiymətləndirmək olar.